Xankəndi stadionunda futbol maçının fasiləsində Prezident İlham Əliyev 2023-cü ilin idman yekunları ilə bağlı təşkil olunan mərasimdə idman ictimaiyyətinin təltif edilən nümayəndələri ilə görüşüb, idmançılarla ənənəvi görüşün bu il Xankəndidə keçirilməsinin böyük mənası olduğunu deyən dövlət başçısı qeyd edib ki, təltif olunduqları mükafatların onlara Xankəndidə verilməsi tam ədalətlidir. Ancaq bugünkü yarış tarixdə əbədi qalacaq. Həm xalqımız üçün, dövlətimiz üçün, dünya üçün. Dünyada hələ ki belə bir nümunə olmayıb ki, xalq, dövlət öz torpağını uzun illər işğal altında olmuş torpaqları döyüş meydanında qan dökərək, şəhidlər verərək azad etsin, qursun, yaratsın. Və cəmi 3 ildən sonra artıq azad edilmiş torpaqlarda futbol maçı keçirilsin, vətəndaşlar gəlsin Bakıdan, digər yerlərdən buna tamaşa etsinlər və qürur hissi ilə yaşasınlar. Biz tarix yazmışıq, yazırıq və bugün dediyim kimi Xankəndi cəmi 3 ay bundan əvvəl azad edilmişdir, ancaq artıq Xankəndi, Azərbaycan şəhəri olan Xankəndi yaşayır və dirçəlir. Mən bir daha sizi ürəkdən təbrik etmək istəyirəm.